Yaz ayları gelende süsenli, sümbüllü, lalalı dağlar, yoxsulu, erbabı, şahı, gedanı tutmaz birbirinden aralı dağlar. Xəstə üçün təpəsində qar olur, hər cür çiçək açır, laləzar olur. Çeşməsindən abi həyat car olur, dağdır möhnəti məlalı dağlar. Yazın bir ayıdır, çox yaxşı çağım, kəsilməz çeşməndən gözəl yığmağım. Axtarmam otalın, yağın, qaymağın, zəmbur çiçəyindən balalı dağlar. Gahdan çiskin tökər,